Təhsildə inkişaf və innovasiyalar üzrə 3-cü qrant müsabiqəsi çərçivəsində məktəblilərə robototexnika və mühəndislik biliklərinin aşılanması layihəsinin qalibi müəyyən olunub. Bu münasibətlə Astara Şəhər Ziya Bünyadov adına 2 saylı tam orta məktəbdə layihənin təqdimatı keçirilib. Təhsil Nazirliyinin elan etdiyi sözü gedən müsabiqəyə qatılan Astaranın Şahağacı kənd 2 saylı tam orta məktəbin kimya müəllimi Nazim Məmmədov məktəblilərə robototexnika və mühəndislik biliklərinin aşılanması adlı layihəsinin qalibi olur. Təqdimatı giriş sözü ilə Nazim Məmmədov açaraq layihə haqqında iştirakçılara ətraflı məlumat verdi. Cənub bölgəsi məktəblərində yuxarı sinif şagirdlərinin robototexnika və mühəndislik sahəsində bacarıqlarının, elmə və texnologiyalara marağını artırmağın vacibliyini qeyd etdi. Tədbirdə çıxış edən Astara rayon təhsil şöbəsinin müdiri Rəşad Həsənov bu əlamətlər hadisə rayon təhsilinin böyük uğuru hesab edib, layihənin iştirakçılarına uğurlar arzuladı. Təqdimatda çıxış edən digər qonaqlar məktəblilər arasında mühəndislik ixtisaslarının tanıdılması, bütün dünyada, o cümlədən ölkəmizdə də əmək bazarında tələbat olan robototexnika mühəndisliyinin təbliği, şagirdlərdə bu sahəyə marağın artırılması və məktəblilərin təcrübə işlərini geniş ictimaiyyətə çatdırmaqdan ibarət olduğunu bildirdilər. 7-10 yaşlı qrup şagirdləri əhatə edir bu layihəmiz. Layihənin müddəti 3 aydır, bu 3 ay ərzində biz həm müəllimləri seminarlara dəvət eləmişik, müəllimlərə seminarlar keçiriləcək, onlara sistem bilikləri öyrədiləcək, həm də şagirdlərimiz bu layihədən faydalanacaqlar. Şagirdlər üçün əyləncəli oyunlar və çalışmalar əsasında həyata keçirilən tədbirdə bir qrup uşaqlar robototexnika kursu ilə tanış olaraq öz robotlarını qurub yarışdılar. Digər qrupdan olan uşaqlar isə kağız güllə yarışmasında iştirak etdilər. İsmail Cəfərli, Elviz Nəsirli, Astara.